Çünkü gördüm, heç kim boynunu almır. Bir saat gözlədim, gördüm, boynunu alan yoxdur. Və bu da olub haradasa, mən dünənləri bu vaxt olub. Saat 5-in yarısı idi haradasa, evdən çıxanda mən gördüm bu vəziyyətləri. O da nə vaxtsa bu vaxtlar olub. Bakı şəhər sakini Emil Abdullayevin başına xoşa gəlməz hadisə gəlib. Avtomobili hər zamanki yerdə saxlayan maşın sahibi, geri döndüyündə xoşa gəlməz olayın şahidi olub. Hadisə nəticəsində avtomobilinə ciddi ziyan dəysə də, hadisənin üstündən artıq bir aya yaxın müddət keçməyinə baxmayaraq, hələ də polis tərəfindən şübhəli şəxs müəyyən edilməyib. Belə düşmürdü, bunu vurub atıblar elə. Salafanın içində bankada əl vurmuram, çünki bu şey verəcək, istintiqab edəcək. Bankadır, bankanın içində də siqaret götürürlər. Yuxarıdan bankanı atıblar, o belə bir deşik əmələ gəlib. Yəni, bu plyonka qırılmış şişədir. Aha. Bunu hələm-hələm sındırmaq olmur. Bunu vurub, o zərblə gəlib, bu banka içində də siqaret kökükləri. Yəni, banka deyiləndə külqabı kimi nəzərdə tutaq da buna. Kimsə yəqin ki, külqabı kimi istifadə edirdi. Şimdi mədəniyyətlərinə bu xoş kəsədik. Atıblar. Şimdi maşın olmazdı, adam olardı. Yəni, birbaşa o, əgər plyonkalı şişəni deşib keçirsə, deməli, o adama da ziyan edir. Yüksək deyiləndə ki, hündür mərtəbədən gəlir. Yəni, özünüz məsafəni görürsünüz. Bəli. Buradan mümkün deyil. Özü onu əllə, buradan bax, dayandığımız yerdən əllə atsaq, heç bir şey olmaz o. Yəni, o heç bizi sındıra bilmərik. Uzaq çatır əməliyyatı gətirə. Yox, mən sadəcə o elə bilir, o qonşu atan adamın özü bilir. Mən burada da, mən 186-cı ilin axırından burada yaşayıram. Yəni, bu bina tikilənlə, günəşli tikilənlə. Bütün qonşularla da Bilirsiniz, çox yaxşıyıq. Neçə ilin qonşuları belə, yeri köçən qonşular da hamısı bizdən yaxşıdır. Yəni, biz onlarla yaxşı, onlar da bizdən yaxşı. Sadəcə o günü kim eləyibsə öz boynuna olmalıdır. Mən özüm bu blokda qalıram, o birisi tərəfdə qalıram. Yəni, bu blokun birisi tərəfdə. Səs elədim, gördüm, səsimə baxan yoxdur. Heç kim reaksiya vermir. Bir iki dənə qıraqdan, yəni, qonşular gəldi ki, nə olub? Dedim, bəs belə bu hadisə baş verib. Onlar da şeylədi, sonra onların yanında elə özlər dedi ki, 102-yə zəng elə,